Gördüğünüz LG markalı paltar yandı. Müşteri TikTok'tan bize zəng elədi mənə və paltar yuyanın suyunun qızdırmadığı ilə bağlı məlumat verdi və ora gəlməyimizi istədi. Bəli, mən hal-hazırda gəldim. Bu su qızdırıcıdır, gördüyünüz orijinal su qızdırıcıdır. Hal-hazırda bu paltar yuyana o su qızdırıcını qoyacağam. Bəli, qoyuldu. Gördüyünüz kimi yerdə də hal-hazırda çıxartdığım da köhnədir. Amma bu arada bir sizə söz deyim. Bu gördüyünüz şılanq bu paltar yuyanın su yerinə bağlanır. Bunu hamı bilir yəqin ki, əgər paltar yuyanımıza su zəif gəlirsə, bax bu şılanqı açırsınız, orada içəridə setka var. Onu aparırsınız. Setkanı çıxardırsınız buradan. Buranı açıb setkanı çıxardıb, aparıb, yuyub, təmizləyib, gətirib, yerinə qoyuruz. Bəli, bu şılanq su şılanqıdır. Bunu yadınızda saxlayın, hər kəs özü üçün eləyə bilər. Bu, maarifləndirici bir məlumat idi. Hal-hazırda gördüyünüz kimi paltarın üçü düzəldi, qoydum yerinə, işləməkdə test olunur. Bu da onun üstündən çıxan su qızdırıcısı görürsünüz. Əgər sizin də paltar yanına bağlı nəsə sualınız, şikayətiniz varsa, zəng.